Allah təbərcə məclisi xeyirli bərəkətli eləsin. Allahın razılığını, sevgisini qazanmaq üçün bir səbəb etsin. Və Allah təala bizi cənnətdə taxtlar üzərində qardaş olaraq oturmağa müvəffəq eləsin. Ruzi məsələsi, yəni Allah təalanın insana ruzi verməsi və insanın ruzi barəsində etiqadı, müsəlmanın etiqadı. Birincisi biz bilməliyik ki, Ruzi verən yalnız Allah təladır. Er-Razzaqdir, Zulqovvetul Mehtin, yəni güc-qüvvət sahibidir. Fə Allah da Rum surəsində buyurur: "Allahul lazı xalaqakum. Allahdır sizi yaradan. Və Allah sizi yaratdı. Summe razaqakum, sonra sizə ruzi verdi. Summe yumitukum, sonra sizi öldürür. Summe yuhyikum, sonra sizi dirildir." Və həmçinin Yunus surəsində vurur: "Qul men yarzuqukum min semaei vel ardi? Yeki göydən və yerdən sizə ruzi verən kimdir? Em men yamliku sam'a wal absar? Gözlərə və qulaqlara malik olan kimdir?" Və həmçinin Nəhl surəsində vurur: "Vallahu ce'ala lakum min anfusikum azvaca. Allah sizin özünüzdən sizə zəvcələr yaratdı. Ve ce'ala lakum min azvajikum banina." və həfdətan və Allah təsəssin zəvcələrinizdən sizin üçün oğullar, övadlar və nəvələr yetirdi. Və razəqa kum minat tayyibati və Allah sizə pak şeylərdən ruzi verdi. Əfə bil batil yüminun və bin'amətiləh hum yəkfurun. Onlar batilə, Allahdan qeyri ibadət olunan ilahlara mı iman edirlər? və Allahın nemətinə onlar küfr edirlər. Demə müsəlmanın əlində olan hər bir şey dünyada nə varsa Allahın ruzisidir. Övlad, mal, mülk, evlər, qəsirlər, əkin yerləri, sağlamlıq, afiyət, bütün bunlar hamısı Allah talanın insana dünyadakən verdiyi ruzilərdir. İkincisi İnsanlara Allah talanın verdiyi bu ruzular hamısı Allahın rububiyyətindən, qayyumiyyətindəndir. Qə Allahla kəinatda gör nələr yaratmışdır. Görsən yaradılan hər bir şey Allahın ruzisi ilə qidalanır. Allahın ruzisində dolaşır. Üçüncüsü imanın qəza və qədərə İmanın gərəktdiyi şeylərdəndir. Əmüsülmanın əqidəsidir ki, ruzi məsələsi. Və müsəlman bilir ki, hər bir xeyir, hər bir ruzi Allah təala onu təqdir etmişdir. Əgər Allah bir ruzunu təqdir edibsə, mümkün deyil ki, insandan yan keçsin. Və Allah təqdir eləyibsə, mümkün deyil ki, sənin üçün təqdir olunan səndən başqasına getsin. Və Allah ilə Ruh surəsində buyurur: "Və mə məməndəbbetin fil ardi illə alallahi rizqaha." Yer üzərində olan hər bir canlının ruzisi Allahın üzərindədir. Allah özlərinə götürmüşdür. "Və ya'lemu mustaqarraha və mustauda'aha." Və Allah Taala onun qərar yerini və son yerini də bilir. "Kullun fi kitabim bin." Bunların hamısı açıq-aydın bir kitabdadır. Və Allah Taala bütün məxluqatın ruzisini özlərinə götürmüşdür. Yaratdığı vaxt Və Allah Tala onları başıbaşına buraxmamışdır. Ac, susuz, yəni sadiri yaradıb elə buraxmamışdır. Əksinə Allah üzərinə götürmüşdür. Onlara Allah Tala müəyyən təqdirlər etmişdir. Və hər bir nəfsə də öz ruzisini yazılmış yazmışdır. Və heç bir nəfs ruzisi tamamlanmamış ölməyəcək. Və ey müsəlman, desən də yəqin olaraq bil ki, Sən ruzunu, Allahın yazğı ruzunu kamil şəkildə əldə etmədən dünyadan keçəndəyirsən. Peyğəmbər sallallahu əleyhi və səlləm buyuradıstə: "İnna nəfsən lən tamūdə hattə tastakmil rizqəhā." Heç bir nəfs ruzusunu tam kamil şəkildə əldə etməmiş öləndir. Fettəqullaha və əcmlu fi't-taləb. Və Allahdan qorxun, təqvalı olun, əmrləri yerinə yetirən qadalanlardan çəkinin və ruzi tələb etməkdə gözəl edin. Yəni halal yollarla harama əl atmayın. Bəzən insan görsən ruzisinin gec gəlməsindən narahat olur, qorxur. Elə bilər ki, ruzi gəlməyəcək və şeytan vəssəsə verir, görsən haram yollara əl atır. Bəzən elə olur ki, insana ruzi, təqdir olunan ruzi yoldadır, gələcək. Artıq çata-çatdı, görsən insan səbirsizlik edir, halal olmayan yerə əl atır, halbuki ruzi artıq yazılıb gəlir insana. Və insan müsəlman biləndə ki, rusi yazılıb dəqiqliyi ilə. Hətta bir loxma tikə belə ağzına qoyan loxma tikə belə sənə yazılmışdır. Qəpik belə yazılmışdır. Sən ananın qarnında olduqda həmisi yazılmışdır. Yə bunu diqqətlə qulağasın. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur hədisdə: "İnna hadakum yecme'u xalquhu fi batn ummihi 40 yoma nutfatan." Sizdən İnsanın filgəti yaradılışı anasının bətnində 40 gün nutfe şəklində cəmləşir. Thumma yekunu alaqa tamiz. Sonra bunun kimi lahta qan mistində olur. Thumma yekunu mudghat tamiz. Sonra bunun mislində ət parçası kimi olur, çeynənmiş çeynənən formada, yəni insanın çeynəyə biləcəyi qədər, o qədər o böyüklükdə. Thumma yub'athullah iley melek. Sonra Allah ona mələk göndərir. Və yemir bir arba kəlimət və dörd kişiyi yazmaq əmr olunur. Və deyilir ki, mələyə onun əməlini yaz, ruzisini, əcəlini, xoşbəxt və ya bədbəxt olacağını. Sonruğu fırlır. Yəni bəzi insanlar səhv anlayırlar. Yazılmaq deyəndə elə bilirlər ki, Allah Taala məcbur edir ki, əməli yazılıb. O deməkdir ki, Allah vadərdir kimisə məcbur edirik falan əməli etməyə. Yəni Allah Taala əvvəldən Əzəldən Allah bilir ki, insan nə edəcək. Hansı əməllər edəcək? Bədbəxtlərin yolunu tutacaq, yoxsa xoşbəxtlərin? Və Allah Taala bildiyinə görə əvvəldən yazır. Və ruzisini də elədir. İnsana Allah yazıb, yəni ruzisini insan özü səbəblərdən tutur, ruzi danca gedir. Allahın yazdığı ruzunu əldə etmək üçün. Və bütün dünya toplaşsa, Sənə bir şey ruzü vermək üçün bütün dünya qoşunları ilə əskərləri ilə və əgər sənə Allahın yazdığı bir ruzunu qarşısına almaq istəsələr bacarmazlar. Əgər sənə hamısı toplaşıb bir qurtum su vermək istəsələr, əgər Allah yazmıbsa, yəni o qurtum suyunu içə bilməyəcəksən. Və sonra etiqad etdiyi məsələlərdən Ruzi məsələsində insan bilməlidir ki, müsəlman etiqad etməlidir ki, ruzi insanlar arasında bölüşdürülmüşdür. Yəni bunun, yəni ruzinin insanın yəni falan nəsildən olması, falan hörmətli insan olmasına görə deyildir. Və ya da ağlı, zəkası falan qədər zəkası, ağlı var deyə ona çox gəlməlidir. Və ya da hörmətlidir. Fulan cəmiyyətdə bunun nüfuzu var, ona görə yazılmır ruzi. Allah Taala ruzunu bölür qullar arasında. Allah Taala bildiyi hikmətə görə. Bəzən də Allah Taala məcnuna bəzən Ayşə. Bəzən də Allah Taala məcnuna. Ta məcnuna ruzi verir, amma ağıllı insana o ruzunu vermir. Bəzən Allah Tala hörmətli, adı-sanı nüfuzlu insana vermir, amma nüfuzsuz, adı-sanı olmayan hörmətsiz insana verir. Və əgər sənə də deyim müsəlman, Allah da ruzi veribsə, zənn etmə ki, bu ruzi e, sənə gəlmişdi, çünki sən fulan qəbilədəsən, fulan qəbilədən olduğun üçün və ya hələ fulan nəsildən olduğuna görə deyil. Və yaxud da sən filan dövlətin vətəndaşısan deyə sənə bu qədər ruzi var, ona görə deyildir. Və yaxud da sən filan kəslərdən daha zəkalisən, Allah da ona görə verməyib sənə. Bu ruzilər Allah Tala göylərin və yerin maliki, sahibi olan Allah bölmüşdür. Özünün bildiyi hikmətə görə. Və həmişə etiqad edəcəyi məsələlərdən müsəlmanın Ruzunu Allah Təala müsəlmana verir ki bu ruzu ilə ruzu, verilən ruzu ilə Allaha itaətə yardımcı kimi istifadə etəsin. Ümmetin Allah buyurur ki: "İnnemə xalqa Allahul xalqə li yəbudūhu". Allah Təala insanları yaratmışdır ki, yalnız ona ibadət etsinlər və ruzunu da onlar üçün yaratmışdır li yəsta'īnū bihi 'alā 'ibādatih. Allaha ibadət üçün o ruzidən kömək yardımcı vasitə kimi istifadə etsinlər. Və Allah da əgər sənə veribsə, ruzini, mal mülkü Allah verməyibsə əylənəsən. Verdiyi ruzinlə oynayasan. Və Allah verməyibsə axirət diyarını unudasan. Hansı ki, sən elə axirət diyarı üçün yaradılıbsan. Və ruzini də Allah sənə ona görə verir ki, sən axirət üçün səy edəsən. Allah təvəz ruhunu verirsə, sən Allahın ruzisi ilə ibadətə yardımcı vasitə kimi istifadə edəsən. Ya haramlarda istifadə etmək üçün Allah sənə verməmişdir. Və bəzi insanlar var. Allahın malını, Allahın verdiği ruzini Allahın haramlarında istifadə edirlər. Bədənlərini, sağlamlıqlarını, afiyətlərini bu yolda sərf edirlər. Sağlamlıq, bədən və afiyət Allahın verdiyi ruzlər çərçivəsində ən ucalarındandır. Və bu ruziləri, bu neməti haram şəhvətlərə istifadə edirlər. Ya yani insan fikirləşməlidir ki, o gün hansı ki Allah təala buyurur: "Yawme tubaddalul ardhu ghayra al-ardh." O gün yerlər başqa bir yerlə əvəz ediləcək. semavatı başka göylerde. Ve o gün sen soruşuldukta o ruzi hakkında ne cevap vereceksin? Allah talanın ruzisini haram seferlere istifade eden insan ne cevap verecek? O insan ki haram meclislerde oturur. Allah'ın verdiği ile, Allah'ın ona verdiği ile, Evine haram vasitələr daxil edən insan qiyamət günü Allah soruşanda cavabın nə olacaq? O insan ki evinə çirkin, fuhuş işlərinin girməsi ilə razı düşür. Dünyanın şərqindən və qərbindən hər tərəfində olan pozğun işləri o vasitələrlə evinə daxil edir. Allahın dininə qarşı müharibə etməkdə Allahın ruzusunu istifadə edən insana cavab verəcək. Və yoxsa da Allahın övliyə dostlarına qarşı Allahın ona verdiyi dünya malını düşmənlikdə istifadə edərsə insan necə cavab verəcək? Əgər bu suallar qiyamət günü verilməlidirsə, şək yoxdur ki müsəlman etiqad edir ki Allah Tala ondan soruşacaq. Əgər su suallar veriləcəksə hər bir müsəlman Bu suallar üçün cavab hazırlasın. Və sonra etiqad edəsini məsələlərdən ruzi ilə bağlı. De, Quranda çox vaxt Allah Tala ruzisini eee qullara bağlayır. Qullara ruzi verdiyini bildirir və qullarından Allah Talanın verdiyi ruzunu Allah yolunda xərcləməyi tələb edir. Ve Allah təala buyurur Münafiqun surəsində: Ya yuhalləzîne âmenû lâ tulhîkum amwâlukum və lâ avlâdukum an zikrillâh, eymân gətirənlər. Sizin mallarınız, övladlarınız sizi Allahın zikrindən yayındırmasın. Ərəb dilində elhə yayındırmaq. Elhə kumuttəkəthur. Sizi mal, dövlət, övlad çoxaltdırmaq elha yulhi yayındırdı. Lahvun yani alimler deyik insanın qalbinin yayınmasıdır, qalbin oynamasıdır. Ve sonra Allah təbariyhü memen yefal zalika fa ulaykumul khasirun kim bunu edərsə məs onlar dır xüsrana uğrayanlar. Ve anfiqu mimma razaknakum min qabl an yatiya ahadakumul maut. Ve bizim sizə ruzuluq verdiyimizdən xərc edin sizə ölüm gəlməmişdən əvvəl fəyəqulu rabbiləuləəxərtəni ilə əcəlin qərib və onda ölüm gəldikdə deyəcək ki ey rəbbim caş ki mənə yaxın bir müddətə qədər müəllət verəydin fəəṣəddəqə vəkum minəṣ-ṣālihin sədəqə verib salihlərdən olardım vələn yuəxərrəllahu nəfsən izəcə əcəluha heç bir nəfsə əcəli çatdısa müəllət verilməyəcək tehire salınmayacak. Vallahu habirun bima ta'malun. Allah sizin ettiklerinizden haberdardır. Ve Allah çok vakit Kur'an'da müminlere edir ki onlar Allah'ın verdiği ruziden xerc değiller. Allah'ın verdiği ruziden sərf edirlər. Ve Allah da buyuruyor Enfel Suresinde اَلَّذ۪ينَ يُقِيمُونَ السَّلَىٰهُ Kestek namazı ikame edirlər, doğru düzgün kılırlar Oyin mərazəq nə umyun xərcum bizim onlara ruzi olaraq verdiyimizdən xərc deyirlər. Və başqa ailələr var ansı ki Allah təala bildirik onlar xərc deyirlər və bu ailələrin dəvət etdiyi şey nədir? Bu cür ayələr, buna oxşar ayələr dəvət edir ki Allah təalanın kuluna verdiyi ruzinin əsas məqsədlərindən insan o ruzi ilə Allah'a ibadət etməsidir. Orucu Allah'ın razılığını kazanmaq üçün sərf etməsidir. Və çox vaxt görürsən fəqihlər kitablarında fik kitablarını zikr edirlər. Ki qulların üzərinə ibadətlər düşür. Malla olan ibadət buna misal olaraq zəkatı deyirlər. Və bədənlə olan ibadət namazı deyirlər. Və bir də ikisi cəm olur. Həm bədən, həm mal. Və buna da misal olaraq həcc zikr edirlər. Deməli, ruzinin verilməsində əsas məqsədlərdən insanın Allah'a qul olması, ibadət etməsidir. Yəni görsən müsəlman da bunun üçün sərf edir xərc deyir. Allahın ruzisindən Allah qul olmaq üçün. Yəni bu da qəlibə bir şey deyil, əslində belə olmalıdır. Qəribə olan bu nəkisdir. Əks odur ki, insan Allahın ruzisi ilə Allahı asiliyə tərəf gedir. Allahın verdiyi rozini Allahın Allahın haram buyurduqlarını istifadə etməkdə istifadə edib rozini haramlarda. Və həmçinin müsəlmanın etiqad etdiyi məsələlərdən ruzi məsələsində Allah təala bəzi insanları digərlərindən üstün etmişdir ruzidə. Bəzisinə Allah təala çox verir, bəzisinə az verir. Və Allah təala buyurur: "Vallahu faddala ba'dakum ala ba'din fi'r-rizq." Allah sizin bir bəzənizi digərinizdən ruzidə üstün tutmuşdur. Və bu da qəlibə deyilmir. Və gizli bir şeydir deyilmir. Lakin bu ruzinin incə sirlərindəndir. Görərsən ki, birinci insan çox ruzi verilən insan, elə ki onun malı mülkü var, bəzən heç bunu hiss etməmir. Bilmir ki özü Allahın niməti içərisindədir. Elə fikirləşir ki, nələrsə yoxdur. Elə fikirləşir ki, nəysə malikdildir. O birsi isə bəzən olur ki, Allahla az ruzi verib, lakin kifayətlənir. Gözünə verilən nə razıdır. Və bu da, bunda da bir incə sir vardır. Sir odiki həqiqi ruzi İnsana verilən əsir ruzi qəlbr ruzudur. İman qani olmaq, Allahın bölüşünə razı olmaq. Əsl insana verilən həqiqi uca ruzi budur. Ruzilər çoxdur. Ən üstünü insana verilən ruzulardan iman. Elm Allahın bölüşünə razı düşmək. Və kimə bu verilibsə, o insana çox şey verilmişdir. Yəni e bir insana iman Qəni olmaq, Allahın bölgüsünə razı düşmək verilibsə, o insana çox şey verilmişdir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki: "Qad aflaha man əsləm." Artıq fələhə çatdı. Fələh nə idi? İnsanın sevdiyi, umduğu, tələb etdiyi şeyi əldə etməsi, qorxduğu, həzr etdiyi, çəkindiyi şeydən burtulması fələhdir. Əpirəm belə sözlərlə qad əflə həm əsləm artıq fələhə çatdı kim ki islamı qəbul edər. İslamı qəbul edən ikinci varuzqa kefefən və kifayət qədər ruzilənib. Elə ruzi verilib ki ona başqalarına əl açmır. Kifayətdir. Və üçüncü də deyilir ki və qanaəhullah bima ata və Allah təala ona verdiyi ruzi ilə onu qanə etmişdir. Və insan razıdır. Peyğəmbər (s.ə.s) deyir ki, bu insan fələhə çatır, nicat tapır, uğur qazanır. Kim ki İslamı qəbul edər, kifayət qədər rozi verilir və Allahın verdiyi rozi ilə qanədir. Yəni başqasının əlində olanə baxıb özündəkindəni aşağı hesab eləmir. Yəni başqasının yorğanına baxıb ayaq uzatmır. Və həmçinin etiqad ediləcək məsələlərdən müsəlmanın ruzi məsələsində ruzi yalnız Allahdan istənilir. İdə sə'alt tafəssəlinə peyğəmbər əsasım İbn Abbasə deyir. "Əgər istəyəcək olsan yalnız Allahdan istə. Və də istəən tafəssəin billah yardım, kömək diləyəcək olsan yalnız Allahdan dilə." Və ona görə Allah təala Ruzi tələb etmək məsələsində başqasına dua edənləri qınayır. Və Allah Taala buyurur Nəh surəsi 73-cü ayədə: "Və əbudun min dunillahi ma la yamliku lahum rizqan minə semawati vel ardhi şey'an və la yastati'un." Onlar Allahı qoyub Allahdan geyri. Onlar üçün nə göylərdə nə yerdə heç bir ruziyə malik olmayan, heç bunu bacarmayanlara dua edirlər. Bunu bacarmayanlardan isteyirlər. Və həmçinin Allah Tala mömin qullarına əmr edir ki, ruzunu yalnız ondan istəsinlər. Ankəbût surəsində buyurur: "Tabtəqū 'indallāhi rizqā." Yalnız Allah yanında ruzi ümid edin. Ruzi axtarın və ibadət edin, yalnız ona ibadət edin. Başqalarına yalnız ona şükür edin. Və hər kim də Allahdan istəyər, səbəblərdən tutaraq Və yalnız Allah'a təvəkkül edərsə Allah ona ruhunu verir. Və Allah Taala o insana ağlına gəlmədiyi yerdən səbəbləri gətirir. Hesab etmədiyi yerdən üzləndirir. Və dünya istəmədiyi halda o insana gələr. Amma o insan ki Allahdan qeyrisindən umur. Gəlbi falan kəsin, peşman kəsin, əlində olan mala bağlanır. Və elə zənn edir ki, onlardır ruzi verən. Və Allahdan istəməyi tərk edir. Allah təala o insanı zəll edir. Və Allah təala bu cür insanın arzuladığı şeydən görsən onu məhrum edir. Və dünyada yalnız nə qədər yazılıb sonra gəlilir. Və Mulk surəsində Allah təbir: Əmm men hədəlləzi yərzuqukum Əgər, yani mənə xəbər verin, deyin görüm sizə ruzi verən Allah in amsaka rizqahu, əgər ruzusunu saxlasa, belləccu fi'tun ufuur. Əksinə onlar yenə təkcəbbürlüklə üz döndərilər. Və sonra etiqad edəcəyi məsələlərdən Allah atalanın bəxşişi verməsi, ruzisi qullarına ruzi verməsi kiməsə çox, kiməsə bol ruzi verməsi bu Allahın o insanı sevməsinə dəlil deyil. Allahın ruzi verməsi o qulu o quldan razı olmasını dəlil deyildir. Allahla bulə Bəqara surəsi 126-cı ayədə. Və men kəfərə Kim küfr edərsə və ummettihu qalilan az müddət ona nimət verərik. Yəni içər. Thumma adtaruhu ila azabin nar. Sonra onu cəhənnəm əzabına giriftar edərik. Və yer insana Allah təala bol ruzi veribsə və o insan milyonlar əldə edir. Beş kəs zənn etməsin ki, Allah Taala o insana sevir. Bəzən Allah Taala fakir insana salih insandan daha çox ruzi verir. Bəzən Allah da kafirə müsəlmana verdiyindən qat-qat çox verir. Məryəm surəsində Allah Taala buyurur: "Ayatutlalehim ayatuna bayinatin. Onlara bizim aydin aşkar ayələrimiz oxunduqda, tilavət edildikdə Qaləllərin kəfr edənlər kəfirlər deyərlər ki, iman gətirənlərə əyyul fariqayni xeyrum maqaman və ahsanun diyan. İki dəstədən yəni biz və siz, biz yəni özlərini qəsd edənlər müşriklər, biz və yaxud da siz yəni müsəlmanlar. Bu iki dəstədən hansı məqamı, dərəcəsi, dəyəri daha xeyirlidir və məclisi daha yaxşıdır? Və kəma ələkna qabləhum min qarnin hum ahsanu əsaten və riy. Və Allah da buyurur ki, onlardan öncə biz nə qədər nəsilləri məhf etdik hansı ki onların malı mülkü daha yaxşı idi və onlar daha çox malı mülkə malik idilər. Daha üstünlüklə, gözəllikləri daha üstün idi onların. Ul men kan kan fi ddalalati falyamdu lahu rrahman <laughs> matta deşi ki, kim ki zelalettedir qoy allah ona möhlət versin Hatta iza ra'u ma yu'adun ta vaqte gedək onlara vəd olunan şeyi onlar gördükdə ya əzab ya da ki qiyamətin qopmasını gördükdə fese'alemun men huve şerrun makanen va'ad fujunda onda biləcəklər ki dəyəri dərəcəsi baxımından daha şərli və tərəfdarları daha çox olan kimdir Və yəzidullahul lazina ihtadahu huda Allahu təvağğulü və yönələnənlərindən hidayət yolundan olanların hidayətini daha da artırar. Vəl baqiyatus salihatu khayrun inda rabbike thawabun və khayrun merda. Salih qalici əməllər Allah yanında, sənin Rəbbin yanında savab, mükafat baxımından daha xeyirlidir və nəticə etibarı ilə daha xeyirlidir. Və Allah Rasulu sallallahu əleyhi və səlləm də deyir ki İza ra'it Allah yu'ti al-'abda min ad-dunya, fa ya görsən ki Allah qula dünyadan verir. Va waqaymu ala ma'asihi ve o insan da Allah'a asilikler, günahlar üzerinde olduğu halda onda qorf hazret 1 2 bu istidrajdır. Ve sonra peyğamber sallallahu aleyhi ve sellem bu ayəni oxudu. Fe lemma nasu muzkiru bihi, demək ki onlar özlərinin hatırlanlananı unuddular. Fətəhn aləyhim əbvarə kulli şeyin biz onlara hər bir şeyin qapısını açdıq. Hətta idə fərihə bimə utū ta ki onlar özlərinə verilənlərlə fərəhlənməyə başladılar. Əxədnəhum bəğtətan qəfrətan onları yaxaladıq. Fə idəhum mublisun onlar məyus oldu qalıblar. Yəni ümütsüz, məyus oldu. Və burada yəni qısa ruzinin cəlb edən bəzi səbəbləri gətirək vaxt çox yetməsini Aməd müəllimim də vaxt olsun. Birinci səbəblərdən ruzinin gəlməsi, cəlb olunması üçün istighfar və tövbə. Tövbə, istighfar Allahdan bağışlanma diləmək. Necə ki Allahla Nuh surəsində buyurur: "Nuh peyğəmbər, ey fakul, tustağfiru rabbakum innehu kan gaffara." Dedim ki, Rəbbinizdən istighfar diləyin. Həqiqətən o çox bağışlayandır. Yursil is-semaa aleikum midara, sizə göydən bol-bol yağış endirər. Alimlər deyir ki və sən istighfarla o boyda səmaların buludların yağışənir. İstighfarla. Hansı ki indi müasir bu elm deyir ki, ana yəni, buludlarda neçə 100 min tonlarla su gəzir. İstighfarla səmanın yağışı, buludların yağışıənir. Ve umditkum bi amvalin ve banin ve Allah size çoxlu mal və övlad verər. Vəcəllakum cənnətin vəcəllakum enhara sizi bağlar, bağçalar edər və çaylar axıdər. İmam Qurtubi dedi ki, rəhməhullah bu ayə dəlildir ki, istighfarla ruzi və yağış gəlir. İbn Kəsir deyir ki, dayırsız tövbə etsəniz, istighfar diləsəniz Allahdan bağışlanma istəsəniz, Allah da Allah sizə ruzi verər. Və bir kişi Hasan basının yanına gəlir, quraqlıqdan şikayət edir deyir ki Allahdan istighfar dilə. Başqası gəlir, kasıblığından şikayət edir, deyir ki istighfar dilə. Və başqası gəlir, deyir ki mən dua et Allah ki mənə övlad ruzi versin. Ona deyir ki istighfar dilə. Və Hasan Abbasın yanında olanlardan e, soruşurlar, deyirlər ki, yəni sən müxtəlif ehtiyacı olan insanlar gəldi, amma hamısına bir cavab verdin istighfar. Və o da bu ayələri oxuyurdu, ki mən özümdən bir şey demədim. Ya Allah da deyir ki: "Fəqul tustafir rəbəkum innəhū kənu gəffar". Noha le sam deyir ki, Allahdan bağışlanma de, o çox bağışlayandır. Sizə səmadan bol yağış endirər, sizə mal və övlad verər. Sizin üçün bağçalar edər və çaylar axıdər. Rozinin gəlbə olunma səbəblərinin ikincisi Allaha təvəkkül. Yalnız Allah'a bağlanmaq. Tək olan, heç kəsə, heç nəyə ehtiyacı olmayan Allahdan istəmək. Əllah e Rasulu sallallahu əleyhi və səlləm buyurur ki: "Əgər siz Allaha həqiqi təvəkkül etsəniz, Allah sizi quşlar kimi rızqlandırar. Allah künə rızı verdiyi kimi sizə rızqlandırar. Təqduximasan və tərruhu bi tana boş qarna çıxır və dolu qarınla qayıdır." Və Allahla Tolaq surəsinin 3-cü ayədə buyurur: "Əmənə təvəkkül əlallah və hasbuh. Kim Allaha təvəkkül edərsə, Allah ona kifayət edər. İnəllaha bəliğü əmrih." Allah təala öz işini həyata keçirəndir. Qadce alallahu li kulli şeyin qədərə Allah da, hər bir şeyin bir qədərini təqdir etmişdir. Üçüncü səbəblərdən ruzinin gəlib elməsi edilməsinin e, Allaha ibadət, Allahın əmrlərini yerinə yetirmək, qadağanlarından uzaq durmaq. Allah təala Talak surəsində buyurur və men yetteqillah yəcəlləh məxrəcə hər kim təqvalı olsa Allahdan qorxaqsa əmrləri yenətib qalğanlardan uzaq dursa Allah ona çıxış yol açar və onu hesabına gəlmədiyi ağlına gəlmədi yerdən onu ruzləndirər. Bunun üçün səbəblərdən həcc və umrəni ardıcıl etmək. İbn Abbasyə ki Allah rəsuluhu sallallahu əleyhi və səlləm buyurmuşdur, təbiu bil-hac vəl-umra, həcc və umrəni dalbad edin, ardıcıl edin. Yəni bunu etdin bir müddət keçdi və böyüsnəyid. Sonra bir müddət keçdi və böyüsnəyid. Və innəhuma yənfiyān al-faqr va-d-dunūbə yatan hajba ümran ardıcıl etmək bu ikisi kasıblığı və günahları yox edir. Kəma yənfil kiru khamath-hadid necə ki o körük, alov, od dəmirin pasını, çirkabını yox etdiyi kimi. 5-ci günün səbəblərindən qohumlarla əlaqəni bərəkətmək. Və bu da məşhuradır. Əs-sallallahu əleyhi və səlləm ürəki: "Mənə habbən yubsatəllahu fi rizqihī və yunsəə lähu fi fə ətharihī fəliyəṣlaḥahu" hər kim ruhunun çoxalmasını, genişlənməsini və günahının bağışlı, ömrünün ömrünün uzanmasını istəyirsə, qohumluq əlaqələrini bərəkətsin. və yeddin səbəblərindən eee səyflərə, casıblara yardı yardım etmək, yaxşılıq etmək, onlara kömək etmək. Və müsəlman bilməlidir ki, yəni onun qol gücünə yox Allah təala zəiflərin səbi ilə ruzi verir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyuradı: "Hərtun sarun və turzaquna illə du'afaykum." Yəni siz, sizə yardım olunur, sizə ruzi verilir sizin zəifliklərinizin səbəbi ilə və Allahdan istərim Allah da bizi eşidib yaxşısına təb dilənalar dəsin. Allah da bizi faydalı, mənfəətli eləmirsin. Allah bizi özünündə sabit etsin. Subhaneke Allahumma və hamdülillah <Sessizlik> və şəhdu əllə iləhə illəhə əndə estəğfiruke və ətubəyə.